Qardaş cadı burdadır. Bax, hiss eləyirəm burdadır, buna bax, nətər qaralıb. Hamısı cadudan. Ha başı qaralmaq nəmişlikdən. Ne o? Ne, cadı nə adəti var ora? Nə nəmişdik? Deyirəm cadudur burada, bütün qaralıb ona görə. Gəl buranı cır tök. Ay halım gedir. Ay halım gedir. Ay Arvad halım görəcək bu gedir. dəqiqə. Bacı dur ha. Ay. Buradan söküm ha. Hə, oradan da. Bahana həmən. Burada olmalıydı axı. Get lom gətir bu şpaklovkanı sökək. Nətər? Hə dur bas bayrağa. Bas bayrağa. Ha boyumu cırıq cırıq elədi. Çıx bayrağa. İlin günün bu vaxtı. Təzə vurmuşum o boyu. Bayrağa bas. Qardaş salam aleyküm. Aleykümselam, hoş gelmişsin. Neçə vaxtı işlərim yaxşı getmir. Arvad dedi ki, sənə əməl olunub, bəs falçı çağırmışam. Gəlsin baxsın sənə. Falçı da gəldi qardaş. Əməl burada da deyə evdə nə qədər aboy var, hamısını cırı tökdü qoydu ortalığa. Müəllim, heç narahat olmayın. İtalyan aparatı da divar kağızları kreditle de satılır. Alırsınız, hissesi ödüyorsunuz. Bu kreditin ilkin ödəniş də vardı. Onu hardan alım verim mən? Müəllim, İtalyan aparatı da ilkin ödəniş yoktur. İndi alırsınız, bir ay sonra ödemeye başlayırsınız. Buyurun müəllim, xeyirli olsun. Sağ ol var. Müəllim, bizdə sizə falçı lazım olsa mənim bibim falçıdır. Bibi, nə lazımdır? Falçı dur mənim mühüm ha. Salamat qal.